და გავიჩამა კონდა და ის შეშამო რა თქმა უნდა დაкна პოტომი აღ შეგვა შემო რა თქმა უნდა ა ნანანი ნინო თანი ვა Döyüşkən ruhlu, emosional və üsyankar Kakhabeli Tsakadadze 9 illik ayrılıqdan sonra yenidən Azərbaycanə qayıtdı. Əvvəllər ölkəmizdə standart Sumqayıt və İnter Bakı klublarında işləmiş Gürcü mütəxəssisin bacarığına bu dəfə premyer liqada batmaqda olan Qəbələ ehtiyac duydu. Gürcü mütəxəssis Qəbələ rəhbərliyi ilə il yarımlıq müddətə olan müqaviləyə imza atdı. Niyəms Tsakadadze. Sözsüz bu təyinatda Qəbələnin köhnə yeni İdman direktoru Səbui Səfiyarlıq faktoru əsas rol oynayıb. Səfiyarlıq Skhadaziya tandemi bir vaxtların məşhur Bakı İnter-ində 3 il birlikdə yaşayıb. Maraqlıdır ki, 2013-cü ilin iyununda Səfiyarlıq məş Qscadac ilə yaşanan problema görə Interdən ayrılaraq Qəbələyə gəlmişdi. Amma görünür peşəkarlıq olan yerdə King quduretə yer qalmır. Düzdür, mən Interdə olmağımda bəzi anlaşılmazlıqlar olmuşdu, amma onun üstündən 10 il keçib. Bu müddətdə Qaxa ilə çoxdan, yəni münasibətlərimiz yaxşıdır. Danışırıq, rəhbərlərlə görüşmüşük. Belə Qaxan gəlmədiyini təkcə mənim qədadım gördü, klub rəhbərliyində qərarıdır. Fazil müəllim də dəstəkləyir, bir qərarıdır. Fazil müəllim də bəyəndiyi məşqçidir ki, onun Qaxanın işinə bələd olması, tutması öhdəli oynadı. Elmar Məlimdən sonra da onun qədər iddialı olan bir adam olmaq üçün çünki Elmar Məlim Qəbələ klubu üçün böyüməkçisi idi, böyükdə görmüş məşqçisi idi. Bu da ən uzun müddət çalışmış məşqçilərdən biri, bəlkə də birincisidir. O cəhətdən ambisiyalı məşqçi seçməyə qərar verdik. Xədadzevə və ya əksəriyyətin dediyi kimi Kaxanın məşqi bacarığına Azərbaycan futbolu yaxşı bələddir. Standart Sumqayıtda işlədiyi 11 ayı bir kənara qoysaq, ondan sonra 6 il çalışdığı Interin ən böyük uğurlarından məs Gürcü məşqinin əməyi var. 2009-2015-ci illər ərzində Kakhalanın başçılığı altında Inter bir dəfə Azərbaycan çempionu olub, 2 dəfə gümüş, eyni sayda bürünc medalları qazanıb. Azərbaycan kubokunun finalında oynayıb. MDB ölkələrinin çempionları arasında keçirilən ənənəvi birlik kuboku turneyinin qalibi olub. Avro kuboklarda isə 3 dəfə Avropa liqasında 1-ci mərhələni keçərək ikisində udub. 3 halda Avro kuboklarda mübarizəni penaltı seriyasında dayandırıb. Çempionlar Liqasında Lech, Avrulikada Asteras Tirpolis və Elsporla oyunlarda. Məs bu məğlubiyyətlərə görə xırdadən o zaman bəxsiz məşqçi sayanlar çox idi. Interdən ayrıldıqdan sonra 1 il Gürcistan millisinin baş mərcüsü olan Kaxa gözələn nəticəni verə bilməyib. Ondan sonra Kaxanın Qazaxstan həyatı başlayıb. Əvvəlcə 1 il 3 ay Qayratda işləyib. Komandaya Qazaxstan Superkubokunu və çempionatın gümüş medallarını qazandırıb. 2018-ci ildə Çimkənddən aldığı təklifi dəyərləndirərək orada baş məşqsi olub. 2 il yarım ərzində bu komandaya Qazaxstan liqasının bütün medallarını qazandırıb. 2021-ci il mayında vətəninə qayıdaraq Gürcüstanın 1 nömrəli futbol klubunun Tiflis Dinamosunun başına keçib. Həmin vaxt Dinamo artıq Gürcüstan çempionatını təmin etsə də, baş məhcilə yollarını ayırmışdı. Skhadadze-nin Çempion Liqasında sınağı isə bizim Neftçiyə qarşı oldu. Samir Abbasov hər iki oyunda həm Tiflis-in Bakıda Skhadadze-nin komandasını məğlub etdi. Kaxanın son iş yeri isə yenə Qazaxıstanda olub. Elə də uzaqda yox, Xəzərin Oblis sahilində Aktau şəhərinin Kaspik komandasında. Amma orada fəaliyyəti cəmi 4 ay çəkib. Qışda komandanı yeni mövsümə hazırlayan Kaxan'ın fəaliyyəti fiyasqo ilə müşahidə olunur. Komanda ilk 5 oyunun hamısında udur və qazaxlar Gürcüyə "Jolun bolsum", yəni yaxşı yol deyərək yola salır. Keçən ilin aprelindən işsiz olan Kaxan'ın məcburi istirahəti 10 ay çəkir və nəhayət ən uzun müddət işlədiyi ölkə Azərbaycandan təklif alır. Qəbələ böyük klubdur. Qəbələ - etə klubus istori. Qəbələ böyük klubdur. Fəxr edilməli tarixi var. Böyük infrastruktur malihdir. Seçimimdə bu amil və klubun tarixi ciddi rol oynadı. Üzərimizə düşəni etməyə çalışacağam. Bunun uğurlu alınıb alınmayacağını isə mövsümün sonunda birlikdə görəcəyik. Bizim üçün indi yalnız bir hədəf, bir motivasiya var. Qəbələni bu çətin vəziyyətdən çıxarmaq. Qəbələ daha yaxşısına layiq komandadır. Kakha Gabaliyə tək gəlməyib. Vaxt ilə birgə çalışdığı, bizim də Simurğun baş məşçi kimi tanıdığımız Giorgi Tsikhradze yanındadır. Qapçı məşqçisi Vüqar Məmmədov, fiziki hazırlıq məşqi Çağlar Volqa Analitik məşçi Rakif Əliyevsə, əvvəlki çalışdırıcı Elmar Baqşevin dövründən qalanlardır və onlar da Kaxağın məşçi korpusunda yer alıblar. Azərbaycanın işlədiyi ilk dövrlərdə təkcə məşçiliklə deyil, meydandan kənarda da emosionallığı, Qafqazlara xas təliqanlığı, futbolçularını söyməsi, hakim və jurnalistlərlə insidentləri, rəhmətli Böyükə Hacıyevlə söz atışmaları ilə yaddaşlarda qalmışdı Kaxa. İndi onun 55 yaşı var, bəlkə də artıq daha soyuqanlı, daha mürdük olub. Amma istənilən halda Sıxadazenin həm işi, həm də xarakteri ilə Azərbaycan Premyer Liqasına rəng qatacağına inanıram. Onun ilk imtahanı isə Avro standartlara uyğun olacaq. Avropa Liqasının 16 ən güclü komandasından biri Qarağava, Azərbaycanın ən yaxşı baş məşqi Qurban Qurbanov qarşı. Xoşgəldin Kaxa. İmkanlı Interdəki Sıxadazenin işi ilə Kaspi Qəbələdiki işini müqayisə etmək maraqlı olacaq. Görək Xəzərin o tayında liqada batmaqda olan Kaspi Aktaunu İxlasiyədə bir meyl sıxadaca Xəzərin bu tayında eyni vəziyyətdə olan Qəbələni xilas edə biləcərmi? İlkin fikrət oğlum, xüsusilə olaraq Sportinfo saytı üçün